Salam dəyərli izləyicilərim, sizi Xaçmazdan salamlayıram. Bugün Xaçmaza ev çəkilişinə gəlmişik. Əzizlərim, biz hal-hazırda Xaçmaz rayonunun Çarxı kəndindəyik. Buyurun, evimizə sizi tanış edim. Əzizlərim, satışa qoyulan bu gözəl evimiz 5 sop torpağın içində yerləşir. Ümumi 6 otaqdan ibarətdir. Həyətimiz gördüyünüz kimi biz buna mavi istəyirik. Görün maşallah. Bunu bilirsiniz nə qədər pul gedir bunu düzəltməyə. Evimiz 2 mərtəbəlidir. Həyətdə ədəb yolu. Burada salınırıq. Yəni o kənd yaşayışın bilənlər bilir. Burada banka balon yığmaq üçün yer. Burada saç, təndir, xana. Çünki yağışda bir də yağış yağanda açıq havada pişirmək olmur. Burada saç, təndir, xana qoyulub ki, çörək pişirmək üçün. Bu da evimizin həyəti dərzləri. Əziz rəcələrim, də gedəyim. Evimizin içi də tanış olaq. Əzizlərim, onu da qeyd edim ki, evimiz uşaq var, yəni onun müalicəsi ilə əlaqədir satılır, təcili əlim yanında satılır dəzlər. Maşallah, əziz ləyicilərim, evimiz qeyd etdiyim kimi ümumi 6 otaqdan ibarətdir. Maşallah, kətə də bilirsiniz, otaqlar hamısı 90. İmkanı olan alıcıların gəlib rayonda kirayə qalanca valla qiyməti də münasib qiymətdir. Hazır yerdir. Aşağıda verir 3 otaqdır, yuxarıda 3 otaqdır. Qiyməti də sərfəli qiymətdir. 55.000 manatdır. Sənətdə əzizləyirəm. Paket qucan. Evində torpağında qucası var. İndi evimizin ilk mərtəbəsi ilə tanış olaq. Bura evimizin ikinci mərtəbəsidir. Yenə burada böyük bir otağımız var. Şu taxta buradadır. Evimiz boşa başlandı. Arxı böyük qalın bir divarı. Yəni bu kənd evlərini görənlər bilir, bunların divarları çox qalın olur. Maşallah, hər tərəfi yaşıllıq. Əzizlərim, bu qalın divar evləri də bildiyiniz kimi qışda isti olur, yayda buz kimi. Çünki divar qalın deyil, sizini buraxmır evə. Əzizlərim, evimizin qiyməti 55.000 manatdır. Sənəti paket qubca 165 kvadrat metrdir. Yaxşı yadımda qalmadı, yəni 195 yaxın ki, qəşək kvadratın evində torpağında qubcası var. Hər kim asalla xeyirli versin.